Ben inanmadım. Dedim ben zaten yani masal sonra yeni belediye sevdi seçtim. Değil belli. Belediye sevdi seçtim. Demişti ki ben seni bilmiyorum. Ben ancak bana torpa sahelerine bakıram. Mesela ancak bak torpa sahelerine. Ne bileyim. Bu neft kemerinin dalında giden o yerlere ancak bakıram. Bu masasını belediye sevdi deyim ki ben ancak sivildi, temizlemezdi. Ben öyle boşasam. Çünkü bu adam ödemeseydi. Ben boşumu ben çok yeni bak orada diagnostika, yeni diagnostika merkezi açılır. Görürsünüz. Ha ora gelen hasta. Bu gördüğünüz bizim kananı. Koronavirüs. Ha koronavirüs gelip gidecek. Ha buna bak ha. Buna bak ha. Bu da inkişaf. Abşeron rayonunun inkişafı. Buna bak, sən Allah, o yandan diagnostika mərkəzi. Xəstələr gəlib özünü orada müayinə edəcəklər. Buradan da zibinin havasını gedəcək ora. Bəh, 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 bəh. Abşeron rayon icra hakimiyyətinin başçısından xahiş edirəm. İradə xanım, tənqid yaxşı şeydir, amma tənqid. İradə xanım, burada nə desən var? Bələdiyyə sədri, təzə seçilmişsən. Qədəmlərin mübarək olsun. Başıma dönüm, əgər işləyə bilmirsənsə, o kadar olanlar var ki bugünkü gündə, bak sizin yerinizdə oturub dövlətə xidmət eləmək istəyir, ay yeni bələdiyyə sədri. Bu Abşeron rayonunun Masazır qəsəbəsindəki, ya siz bu zibilləri görmürsünüz, ya da bunu Balaxanlı o zibilləri ayrılan yer var, Balaxanlı, orana buranı səhv salıblar. Valla ayıbdır. Bura bir rəsmi şəxs gəlsə, gəlib özün ay bələdiyyəsən, əlinlə yığışdırarsan, heç maşın da gözləmərsən, tamı öz maşını aparıb atarsan. Neyinək? Mən sənə görə yox. Bu millətə xidmətçi kimi 2-3 dənəsini özüm götürüb aparacam. 2-3 dənəsini götürüb aparacam. Amma neysə, aparıb atacam bura. Sənə də göstərəcəm ki, dibini hara tutuyorlar. Ha? Ha, qardaş, elə. Baxın, narazısınız. Gəlin, gəlin, düşün bura. Belediye sədri, ay belediye sədri, dur gel buradayım. Aa, Allah'ınıza qurban, ay kişi. Bu cürə vəzifəni gəldin, bilmirəm, seçkinə, seçkisi, hər nəsə, o yerindəsən də, işdə də qurban sənə. Aa, xidmət elə də. Aa, bunu da mən gəlib eləməliyəm. Mən göstərməyim, buranı bütün bu zibiliyəm. Koronavirus ne buradır? Koronavirusu sən niyə gəyib başqa yerdə axtarsan? Bu zibil xana nədir? Ha, bu insanlar yani biz hansı ha, dünyanın en güzel ülkesinde yaşayırıq ha kişi. Ha bu nedir? Ha bu nedir? Ah sakal, salam meleküm. Deyir belediye sədri and içib ki ancaq torpaq zatlı işine bakır. Yani bizi bir boşaltma, bağlama. Yani and içib, bilmirəm and içib. Deyib ki kardeş mən gələndə deyib ki mən ancaq bak torpaq işine bakıram. Bak görürsün o yanda fikir verir. Hələ bir dən zabor tikib ona bana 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 bana. Hələ baba təməlin qoru ona bana bana. Hələsi bir dənə bak o yandan. Tikə tikə gedirlər. Allah xeyrin versin. Hə nə olar? Oranı elə kimə vermişsən o torpaq? Ona çirkinə maşın göndər bura. Vallah buranı təmizləyəcəklər. Ay İradə xanım, siz rayonun icra başçısınız. Xahiş edirəm sizdən, bir dənə bu Masazır qəsəbəsinə gəlin. Xahiş edirəm sizdən, bir dənə dala get, bir dənə buranı çək. Masazır qəsəbəsinə gəlin, nə olar bu zibil xanlarını gəlsinlər, yığışdırsınlar. Xahiş edirəm, biz Azərbaycan vətəndaşları bu zibili uduruq. Sonra da səhiyyəmizdən yapışırıq ki, xəstələnmişik. Baxın, insan gəlir, bax, neynəsin, hər hansın, yoxdur yer, şərait yoxdur. Məcburdur, gəlib ata bura. Qardaş, yeni bələdə sədri. Ya, bu sınıqdır, valla, bu harasın bu vətəndaşlar, neynəsin, bu zibil yeşiyini Allah'a and olsun, Guinness rekordlar kirabına düşür, ya, bu qutu. Ya, bu qutunu promo muzeyə aparmaq lazımdır, muzeyə. Yox, ben yeri yoxdur. Hə? Yox, ben yeri yoxdur. Baxın, ya, zibil yeşiyi, ay, qurban sənə. Ay İradə xanım, xahiş edirəm sizdən, bu bələdə sədri orada nə işlə məşğul olur, neynir? Neynir bu? Nədir bunu? O torpaqlara bak, orada iki dənə daş diksəm Allah'a and olsun. Bütün rayon icra hakimiyyəti, bütün bələdiyə, ay, o belə bir idarə qalmayacaq, ay kişi, bələdiyələ icra hakimiyyəti gələcək, yanında da ki, maşallah olsun, idmançı dostlarımız gəlib iki dənə hasara təpi atacaqlar. Vay dədə vay, bəs burada yer tikirsən olmaz. Ora bax, maşallah, ona bax, tikə tikə gedirlər dağın başına, ona bax, bəh, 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 bəh.
Allah xeyrinizi versin, tikin. Ama olar bu zibini de yığışdırın da, ne olar? Axı bir dənə kasıb, laf varlısı, laf imkanlısı, orta yaşayanı. Gəlib iki dənə daş koyan kimi gəlirsiniz ki, bəs razilişeniyam var, ay nə bilim icazam var, ay nə bilim falan yerdən rəyim var, ay nə həkimdən rəyim var, ay nə bilim özünün rəyi var. Hə, insan işi özünü də soruşursun ki, sənin rəyin var bu dünyaya gəlmirsən, yoxsa yox. Hə, nə istəyirik ki? Bu cürə gözəl dövlətdə, inkişaf olan dövlətin, bax ucalmış binalar, gözəlliklər, yeni diagnostika mərkəzi açılır. Axı siz niyə bu gözəlliyə ləkə qatırsınız? Aparılmış islahatlara, bəs niyə yolun qabağı təmiz olmalıdır? İnsanların yaşayış yerinə yaxın olan bu masiv, bu qəsəbədə, bu zibilxana. Özünüz görür şəraiti, insanlar maşının içində gətirir, yer yoxdur. Nə deyirsiniz qardaşım, razısınız? Mən bələd yox. Bəli, bu bir daha göstərir ki, Abşeron rayonunda yaşayan vətəndaşlar çox imkanlıdır ki, deyil. Yəni bu göstəricidir yağın da, yağın göstəricidir. Vallahi billahi ayıbdır. Deyirəm, maddiyyatı qurumlardan bir nəfər bura gəlsə bu qəsəbiyə. Vallahi deyirəm, ay bələdəsədir. Özün və mavinlərin, işlərin, öz maşınlarımızı yığıb aparırsınız ki, bəs buranı gəlib görməsinlər. Gələk ki, deyək. Eləməyin də, nə olar ki, bu insanların sağlamlığı üçün evdə qal, xalqı qoru, zibini yığışdır sağlamlıqla. Hava gözəl bu havada, bu zibinin havası udub ağzınızdan gəlib içimizə girməsin. Sağ olun, salamat qalın. Bir daha Masazır rayonun bələdə sədrinin 2020-ci ildəki inkişafı, Abşeron rayonu icra hakimiyyəti başçısı da ki, nəzarət eləsə, yəni eləsəydi vallahi bu olmazdı. Mən demirəm ki, ay cənab başçı, sizi təyin ediblər. Sizə etibarlı bu vəzifə olunub ki, bu gözəl rayonumuz, Abşeron rayonumuz təmiz olsun, çiçəklənsin. Amma bu çiçəklənməyə, bu abadlığa kölgə salan kimlərdir? Xahiş edirəm, mən bilmək istəyirəm. Yeni tikilən diaqnostika mərkəzinə, sağ ki, sabah onun açılışı olansa, yenə bu zibilxana, ora gələn vətəndaş, sağlamlıq ümidilə gələn, orada valla ölüm ümidilə gələcək ki, bu havanı bu zibili udacaq. Sağ olun, salamat qalın. Bu da Abşeron rayonu 2020-ci ildəki inkişafını göstərim sizə. Abşeron rayon bələdə sədri düşünürəm ki 2020-ci ildə İrim bələdiyyəsi olacaq. Yəni belə görürsünüz ki İrim bələdiyyəsi olacaq. Bax bu gördüyünüz şərait antisanitariyaya görə mən düşünürəm ki mənə o hüquq verilsəydi mən Abşeron rayon icra hakimiyyətinin və Abşeron rayon bələdiyyəsini İrim icra hakimiyyəti və İrim bələdiyyəsi elan edərdim. Sağ olun, salamat qalın. Vay. Orada buna bak ha. O tikilən ona bak təzə. Razilişeniyası təzə verdi. Buna bak, ona bak. Razilişeniyası təzə verdi. Buna bak. Orada 2 dənə aparıb bak bu dəqiqə sabah 100 dənə daş döşən kimi gələcəklər ki, nə qayırsan ha baş oğlu. Oğlu dur. Dur. İcazan var. Bələdiyyə elə gəlib tez çatacaq özüm ölümə. Neysə, Allah sənə qurban olum. İnşallah yaxşı olacaq. Bu blogerimiz, fəaliyyətimiz budur. İnsanlara xidmət. Neyse, inşallah gəlib sabah görəcək ki, burada zibil yoxdur, Allah qoz. Amma sabah nəzərətində saxlayıb gələcəm. Həyat. Sağ olun, salamat qalın, ATV-də qalın.